Salam dəyərli izləyicilərim, mən Rəngsaz Ənşan Usta yenə sizinləyəm. Bugünləri mən W210 markalı avtomobilinin çəkilişini edib sizə göstərmək istəyirəm. Maşın opşi söküləcək. Maşında gördüyünüz kimi, yəni bu hissədə yüngül xoşuma gəlməyən yer ki var idi. Buranı mən təmizləyib, rəndələmişəm, təzdən bura epoksid çəkmişəm. Bu epoksid sürtüləcək, burada heç nə qalmayacaq. Sadəcə olaraq tin tərəfdə biraz, yəni bir balaca çıxıntılı olmalı idi ki, onu verməyiblər. Yəni, belə bir şəkildədir maşın. Maşın pasatqalı idi. Mən prosto burada yəni, bu taxtaları qoymuşam ki, yerə sündürə qalxsın ki, burada damkrat qoyub təkərləri başlayıram sökməyə. Abisovkanı yiyəsə aparıb, onu dəyişəcək. Yəni, beləncindən öncə təkərləri sökürəm, maşını qoyuram kubikin üstünə. İnşallah maşını opşi sökəndən sonra ətraflı olaraq mən bunu yenə çəkib sizə göstərəcəm. Dəyərli izləyicilərim, gördüyünüz kimi maşını tam olaraq, yəni kraskalamamışam. Sadəcə olaraq bu örtümdür, yəni birinci qatı vurmuşam maşına. Hələ detallar qalıb. Bu düzdür, yəni qurutdan qabaq bunu çəkib sizə göstərməli idim. Nəsə, yəni biraz gecikmişəm. Bu qapıda yəni qırışlarımız var idi, onu yəni düzəltmişəm mən. Və arxa qapıda da qüsurlar var idi. Burada da bu qapıda yəni qüsur var idi. Bir də bamperdə qabağda valnalar, qırışlar, zıqlar ki var idi, onları mən hamısını yığıb təmizləmişəm, hazır vəziyyətə gətirmişəm və spoilerlərdə inşallah tam olaraq maşını bu örtüm olacaq, çünki burada yəni biz başlamışıq bunu, yəni akrillə kraskalamağa, inşallah tam astar kimi vururam bunu. Astar vurulub qutarandan sonra baxacaq, harada nə qüsuru varsa, təzdən yenə qüsur ehtiyac olarsa qüsurları düzəldərik. Ehtiyac olmayacaqsa, əgərsə qüsur olmayacaqsa, başlayacaq yenə davam eləməyə, kraskaya. Spoilerlər də yenə gördüyünüz kimi oradadır spoilerlər. Hamısı qaydasındadır. Hər ki, hələ ki, işlər hamısı normasında gedir. İnşallah etap-etap çəkib sizə göstərəcəm, dəyərli izləyicilərim. Dəyərli izləyicilərim, maşını tam olaraq, yəni astar işini yəni tamamlamışam. Maşında yəni tam olaraq yəni örtüm oldu. Bir qatdan əlavə elə bil ki, opşi cəmiliyi də istağla bir yerdə, yəni 3 qat vurmuşam. 3 qat yəni tam olaraq yəni maşını örtdü. Yəni altındakı o qara yerlər ki var idi, yəni qara kraskası ki var idi. Yəni, tünd rəngli kraska, yəni onlar hamısı örtüldü, istağdan əlavə yenə dediyim kimi 2 qat yəni vurmuşam buna, yəni bu tam örtüm oldu, ürəyimizi istəyən qədər yəni örtüm eləmişəm mən bunu, yəni detallarda, qapılarda heç bir qüsur yoxdur, sadəcə olaraq bu mən astar bunu vurmuşam, bunun üstündən yenə yəni işləyəcək, yəni kraskalanacaq maşın təzdən, burada yəni bilmirəm nə dərəcədə görünür, burada mən yer qoymuşam burada, yəni barmağımla burada yer qoymuşam. Yüngül 1-2 batıqlar ki var, bunları yəni maşın gözləyəcəm, maşın qurusun. Yüngül az bir miqdarda, yəni nazik qat, yəni şpakulyovka istəyəcək ki, orada onu yəni vurum mən. Çünki qırışları, yəni bura mən şpakulyovka epoksid yəni çəkmişdim, bunu rəndələmişdim. Yəni bilmirəm, buradan sizə göstərə bilirəm, yoxsa yox, həmin o hissə ki var, orada yüngül batıq var, yüngül az bir miqdarda gördüyünüz kimi, yəni beləncinə şəkildə yəni görünür orada barmağımın işarəsinə olan yerdə. Onun üçün o, yəni bunlar hamısı düzələcək, belə bir və şəkildədir maşın. Tam olaraq, yəni yenə dediyim kimi örtümü eləmişik. Belə bir şəkildədir. Yəni burada, çox burada dərinə yəni getmədim mən, sadəcə olaraq burada bizim abşifqa olacaq burada, burada da abşifqa olacaq, nə qədər də olmasa mən haralar ki açıq qalırdı ki, oraların örtümünü tam olaraq normal vəziyyətdə eləmişəm ki, yəni heç bir qüsur qalmasın. İnşallah qırlaları çıxardacaq, qırlaların altını zadını hamısını rəngləyəndən sonra tam olaraq, yəni çirkli işlər ki hələ var, qalıb hələ çirkli işlər, bundan sonra davam edəcək yenə maşını kraskalayacaq, amma bugün yox, maşın qurumalıdır, yəni o qüsurlar ki var idi, onları aradan qaldırmalıyam mən, ondan sonra başlayacam yenə təzdən maşını kraskalamağa, bunu mən yenə də sizə çəkib göstərəcəm. Dəyərli izləyicilərim, burada yəni maşını
Gördüğünüz kimi, yəni maşına astar vurmuşam. Yəni örtüm hamısı qaydasındadır. Burada mən kırmaların altını və perdokunda bir də arxa, yəni gördüğünüz kimi qazetləmişəm arxada. Yəni bütün hamısını yəni mən qaraltmışam. Yəni qara kraska ilə, akril və kraska ilə bunların hamısını qaraltmışam. Perdokda nə purjen, amortizator zat hamısı nə ola, nə qara varsa, yəni onları qaraltmışam. Və kırmaların altında hamısını yəni kraskalamışam. Gördüğünüz kimi yəni belə bir şəkildədir. Hamısını dördündə yəni bu vəziyyətdədir. Yəni dördü də yəni bu vəziyyətdədir. Belə bir şəkildədir gördüyünüz kimi. Yəni burada və burada videonun çəkilişi, deməli bu arada sizə göstərmək istəyirəm. Buna yəni disklərə yəni şkurkalamışam, hazır vəziyyətə gətirmişəm. Burada yəni bəzi qüsurlar ki var idi disklərdə. Yəni mən bunları yoluna qoydum. Xırda, yəni qırağlarına şpaklovka vurmamaq şərti ilə, yəni burada istər istəməz, yəni udarda, azadda, yəni diski, təkərlə diskin arasında olan yerlərə, yəni məsləhət görmürəm şpaklovka. Düzdür, ümumiyyətlə, mən vabşi diski kraskalamıram. Prosta, yəni sadəcə olaraq, yəni yiyəsinin istəyinə görədir. Yəni burada, yəni mən zbor maşın olanda ancaq diskiləri kraskalayıram. Belə, yəni qırağdan diski gətirəndə mən onu kraskalamıram. Maşının disklərində, yəni xırda daş yerləri, xırda yəni cızıqlar zatlar ki var idi, bunların hamısını yoluna qoymuşam mən. Gördüyünüz kimi, yəni bir qat yəni buna mən örtüm eləyəndən sonra, yəni baxmışam harda nə qüsurları var, təzdən yenə yəni bunları işləmişəm, yəni belə yerlərdəki var. Yəni şpaklovka çalışıram, vurmayayım, sadə öz olaraq şükür qalayım, yaxşı-yaxşı ki, yəni şpaklovka vurmayaq da buna, belə bir şəkildə disklər. Amma bunları isə ikinci qatda vururam, yəni örtüm olana qədər, yəni ikinci qatı yəni vurmuşam gördüyünüz kimi. Yəni hər iki tərəfdən, yəni diskinin içini də yəni kraskalamışam. Bu maşının diskləridir bu. Belə bir şəkildədir disklər gördüyünüz kimi. Yəni bu ikisi qabağındır, o ikisi arxanındır. İndi bunu mən axırıncı diskini, yəni örtümünü də vurandan sonra gözləyəcəm bir yarım saata qədər, yəni gözləyəcəm. Yarım saat da yox, yəni 20 dəqiqə, 25 dəqiqəyə qədər maksimum gözləyəcəm. Ondan sonra başlayacağım üz kraskasını vurmağa, yəni bazasını vurmağa. Bazanı vurub bitirəndən sonra gözləyəcəyik. Tam quruyandan sonra lak vuracağım mən buna, dəyərli izləyicilərim. Bunu lakdan sonra çəkilişini eləyib sizə göstərəcəm. Dəyərli izləyicilərim, diskini tam olaraq, yəni kraskasını da vurmuşuq, lakını da vurmuşuq. Yəni burada yəni iki qatlı yəni lak vurulub buna. Gəlin bir yerdə baxaq diskin parlaqlığına. Çünki diskidə diskinin içərisində eləmişəm. Yəni içərdən də kraskalanıb, çöldən də kraskalanıb. Həmçinin də lak içərdən də vurulub, çöldən də vurulub. Belə bir şəkildədir disklər. Bunlar arxa disklərdir. Bu ikisi isə qabaq disklərdir. Gördüyünüz kimi tam olaraq, yəni gözəl şəkildə çıxıb, yiyəsi də bəyənib, xoşuna da gəlib yiyəsinin. Belə bir şəkildədir, dəyərli izləyicilər. Hələlik bu qədər. Dəyərli izləyicilərim, maşını tam olaraq, yəni kraskalamışam. Yəni belə deyək də, iki qat örtümdən əlavə, elə bil ki, iki qat buna pudra vurmuşam və üç qat da buna lak vurmuşam istağdan əlavə. Burada uje lak uje həqiqətən uje çoxdur. Bu yiyəsinin istəyinə görədir. Çünki mikronunu çox qalın vurmuşam bunun. Gəlin maşına baxaq bir yerdə. Maşında gördüyünüz kimi. Belə bir şəkildədir. Düzdür, xırda zirzibirlər məndə həmişə olur. Amma ki, onlara baxmayaraq mən yenə onları şkurkalayıram, bayrovka edirəm, aparıram onları. Belə bir şəkildədir. Kırlağın altını, hamısını. Yəni eləmişik.
Maşında yani ciddi bir kusur yok idi. Sadəcə olaraq yani yine dediğim kimi kraskasını yiyesi değişirdi. Ona göre de yani hamısı qaydasındadır. Detallar hamısı qaydasındadır. Belə bir şəkildədir. Heç bir qüsur yoxdur. Bu qapıdakı yəni valına ki var idi. Bu hissələrdə bunu yani itirmişəm mən. Və bamperlərdir. Dəyərli izləyicilərim, bamperlər də hamısı qaydasındadır. Normaldır, səliqəli şəkildə. İnşallah bunu tam olaraq bayrovka eləyəcəm mən. Maşını şkurka quruyandan sonra şkurka bayrovka eləyəcəm. Da maşının aksesuarları da yığmışam bura. Yerim olmadığına göre məcburiyyət karşısında bu W210'larda aksesuarı çox olduğuna göre yani bunları mən etap eləmədim, hamısını bir yerde yani vurmuşam. Ona göre de burada gördüğünüz gibi nerdivanın üstüne koymuşam ve üstünde kraskalamışam bunları. Güzgüler de hamısının güzgüler de qaydasındadır ve rüzgalardır. Asmışam burada. Bu kadar değerli izleyicilerim. İnşallah maşını tam olarak yani polirovka eləyəcəm. Sonra başlayacağım maşını yığmağa. İnşallah maşını matovkalayandan sonra maşını yenə çəkib sizə göstərəcəm. Hələlik bu kadar. Dəyərli izləyicilərim, bu günləri mən W210 markalı avtomobilinin gördüyünüz kimi, yəni maşını mən tam olaraq, yəni kraskaladım. Biz bunun rəngini dəyişdik. Yəni rəng 169 idi kodda. Biz buna 143 vurduq. Maşında yəni akril işlətdim. Sonra şkurkalandı maşın. Yəni astar şəklində akril işlətmişəm. Sonra şkurkalandı. Dalıcada pudra və lak standox işlətmişik. Kraskanı da standox işlətmişik. Çox gözəl alınıb, səliqəli alınıb. Burada biz deməli yiyəsini, yəni istəyi elədi bu. Bu bamperi, abritsovkadır, faradır, disk bakışqalardır. Bunlar yəni tip bakışqalar yəni dəyişib. Diskləri mən kraskalamışam. Və bəzi aksesuarlar ki var, onlar da kraskalandı maşında. Gəlin maşına bir yerdə baxaq. Çünki maşının gördüyünüz kimi, yəni bu ağdır deyə mən burada dəqiqliyi sizə göstərə bilmirəm, adamın gözünü qamaşdırır. Bunu nə qədər də olmasa, yəni maşında belə bir şəkildədir maşınımız. Tam olaraq, yəni qırlaların altına qədər hamısı kraskalanıb, batqırnıqlarına qədər hamısı qaralıb, təmizlənib və gördüyünüz kimi damı tam olarak yani polirovka etmişim. Maşın böyle bir şekilde de değerli izleyicilerim. Tam olarak yani yiyesinin isteğine göre yani bu işleri yani görmüşüm. Yiyesini de qane edir. Yani narazı değil. Biz de istiyoruz yani buraya gelen müşteriler bizden narazı olmasın. Diskləri tam olarak yani kraskalamışıq. İçərli çöldü kraskalanıb. Həmçində brendolar ve apornular içeriden hamısı qaralıb. Bunu mən sizə videonun əvvəlində yani göstermişim. Həmçinin de ruskaların xromları çıxıb. Adelni ruskalar yani kraskalanıb. Sonra xromlar qoyulub üstünə. Bilmirəm nə qədər sizi dəqiqliyinə göstərə bilirəm. Bu kantların qulaqları olmadığına göre mən məcburiyyət karşısında yani buna germetik vurmuşam ki burada yani tam olarak quruyandan sonra yiyəsinə demişəm bunu çıxardacağı.
Belə bir şəkildədir maşın. Tam olaraq yəni. Bu qaydadadır, dəyərli izləyicilərim. Salonu da ki, salonda yəni memirlər, qabaqlar memiridir. Salon təzələnib burada. Yəni abifqalar, şit, rul, yəni hər bir şey yəni burada, yəni arxa silenkalara qədər hamısı təzələnib qoyulub. Və mən burada yəni gördüyünüz kimi burada işlərimi yəni tamamlamışam tam olaraq. Belə bir şəkildədir dəyərli izləyicilərim. Yəni maşında yəni köhnə bir şey demək olar ki qalmayıb. Hamısını yəni təzələmişik. Yəni bunu yiyəsi təzələyib. Yəni bu yiyəsinin istəyi iləndir. Öz işində biraz kaprizlidir. Yəni çox həssasdır maşına qarşı. Ona görə də bacardığımız qədər bunu tam olaraq ideal bir şəkildə çıxartdıq ki ortalığa ki narazılıq olmasın. Təşəkkür edirəm dəyərli izləyicilərim. Minnətdaram məni izlədiyinizə görə like qoymağı unutmayın, abunə olmağı unutmayın.